Bu evler bu 20-ci ildən bəri tikilən Talış 93-də zadda tikilənlərdir. Kənd orta tam orta məktəbi. Ermənilər tikmişdi də, bizimkilər demont edir. Şok, ermənin də şirkəti var idi. Bunu düzəldirdi. Bura tam orta məktəbidir bura. Talışın məktəbidir. Burada dərs keçirir də məktəb. Orta məktəb. Bu yan, o birisi inzibati binadır, inzibati bina yazılır burada. Yaxşı döşüyübler, ha, qəşən döşüyübler yeri. İlham onun yanında. Bu bağçadır. Bunlar təzə tikilən şeylerdir, da bunlar bizimkiler. İnzibati bina bu, deyə budur, bax. Bunlar təzə tikilməyir onda. 16-dan bəri paşa.